Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Bugün sizlere bürclərin psixoloji problemleri haqda deyəcəyik. Kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Hoş izləmələr. Bəzən özümüz belə fərqinə varmasaq da psixoloji problemlərdən əziyyət çəkirik. Təbii ki, psixoloji xəstəliklərin sayı kifayət qədərdir və hər insanda fərqli psixoloji narahatlıqların olması normaldır. Bürclərin hansı psixoloji narahatlıqlara daha meyilli olduqlarını təqdim edirik. Qoç. Danılmaz bir həqiqətdir ki, qoç ən qəzəbli bürcdür. Onların xüsusi qavrayışı var və ətraflarında baş verən hadisələrə şübhə ilə yanaşırlar. Ətraflarında baş verən hər şey onlara başqa insanlardan fərqli görünür. Bəzən reallıqdan uzaqlaşa bilirlər. Bu o deməkdir ki, onlar şizofreniyaya daha çox meyillidirlər. Buğa. Buğa bürcünün nə qədər emosional olabiləcəyini hamımız bilirik. Onların birdən-birə necə aqressivləşdiyini də bilirik. Duyğularını idarə edə bilməyəndə əsəbləşirlər. Buğanın depressiyaya daha çox meyilli olmasının səbəbi budur. Əkizlər. Əkizlər bürcü ictimai münasibətlərindəki uğurları ilə tanınır, lakin həddindən artıq sosial qarşılıqlı əlaqə onların psixoloji cəhətdən əziyyət çəkməsinə səbəb olur. Hər şeyi bir anda həll etmək istəklərinə görə diqqət çatışmazlığı problemi ilə üzləşirlər. Əkizlər diqqət əskikliyi, hiperaktivlikdən əziyyət çəkə bilirlər. Hərçəng. Hərçəng bürcünün əsas ehtiyacları sevgi, öz mühitində qəbul və kiməsə bağlılıqdır. Diqqətin hər zaman üzərlərində olmasını istəyirlər və diqqətin üzərlərində olmadığı mühitlərdə isə olmurlar. Çox emosionaldırlar və istədiklərini əldə etmədikdə psixoloji problemlərlə üzləşə bilərlər. Bu səbəblə hərçəng isterik şəxsiyyət pozğunluğuna daha çox meyillidir. Şir. Şir bürcü çox qürurlu və təkəbbürlü insanlardır. Onlar əllərindən gələni edənə qədər mübarizə aparırlar. Bəzi şirlər məqsədlərinə çatarkən başqalarına etdikləri zərərdən xəbərsizdirlər. Buna görə də narsistik şəxsiyyət pozğunluğu onlardan daha çox görülür. Qızlar. Qızlar hər şeyin təfərrüatlarına həddən artıq diqqət yetirdikləri üçün obsesiv-kompulsiv pozğunluğa daha çox meyillidirlər. Tərəzilər. Tərəzilər tarazlıq və rahatlıq axtarırlar. Yaşadıkları emosional qeyri-sabitliyin sayı çox yüksəkdirsə, bu onları bipolyar, manik-depressiv pozğunluğa sürükləyir. Əqrəb. Əqrəb bürcü insanlarının tamamlama həvəsi var və tək qalanda özlərini dəyərsiz hiss edirlər. Çox qısqancdırlar. Buna görə də Otello sindromu ona daha çox meyillidirlər. Oxatan. Oxatan gözlənilməz hadisələrlə qarşılaşdıqda qorxulu və hədsiz narahat olur. Bu, onların həssaslığını göstərir. Bu həddindən artıq həssaslıq onlarda panik ataklarla müşayiət oluna bilir. Oğlaq. Oğlaq həyatında hər şey qaydasında olanda ən xoşbəxt və ən rahat bürcdür. Bəzən onlarda olmayan şeylərə sahib olduqlarını iddia edə bilərlər. Onların güc və başqaları üzərində nəzarət impulsları var, başqa sözlə onlar meqalomaniyaya meyillidirlər. Dolça. Dolçalar eyni yerdə qalmağı sevmirlər. Onlar həmişə başqa planların arxasınca qaçırlar. Ona görə də diqqətlərini ətrafdakı şeylərə yaxşı cəmləyə bilmirlər. Bu diqqəti cəmləyə bilməməsi nəticəsində diqqət dağınıqlığı onlarda tez-tez görülür. Balıqlar. Balıqlar çox həssasdırlar və başqalarının onlar haqqında nə düşündüyündən çox narahat olurlar. Ətrafdakı diqqətin üzərlərində olmasını xoşlayırlar. Buna görə də histrionik şəxsiyyət pozğunluğunun əlamətlərinə onlarda daha çox rast gəlmək olur. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.